Bu il 47.519 şəxs əlillik təyinatı həyata keçirilib. Bu da ötən ilin müvafiq dövrünə nisbətən təqribən 2 dəfə çoxdur. Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin sədri Anar Bayramov ən əsas əlillik səbəblərinin onkoloji, psixi, göz və sinir xəstəlikləri olduğunu bildirdi. 2737 nəfərə birinci qrup əlillik təyin olunub, 22.091 nəfərə ikinci qrup təyin olunub və 14.384 nəfərə üçüncü qrup əlillik təyinatı aparılıb. Eyni zamanda 8.307 uşaq sağlamlığı imkanı məhdud uşaq statusunu əldə edib bu 10 ay müddətində. Ümumi səbəbdən 41.181 nəfər əlillik alıb və digər 6.038 nəfərin əlilliyi xüsusi səbəbdən təyinatı aparılıb. Bu 47.519-un tərkibində yenə də rəqəmlərə qayıdarkən 14.716 nəfərə ilkin əlillik təyinatı aparılıb. Dövlət Agentliyinin sədri bildirdi ki, 32.803 nəfərə təkrar əlillik aparılıb ki, bu əlillik də müddətlə aparılır. Onun sözlərinə görə bu xəstəliklər əlillik səbəbi olsa da bərpa və yenidən cəmiyyətə inteqrasiya olunmaq imkanı var. Vətən müharibəsinin 2200 qaisinə əlillik təyinatı aparılıb və hazırda da bu işlər davam etdirilir. Əlillik olan şəxslərin hüquqları haqqında qanuna müvafiq dəyişiklik aparıldı və bu dəyişikliyə əsasən əlillik olan şəxslər hətta 6 ay sonra təkrarən müraciət etsələr, onların əlilliyi ötən əlilliyin bitmə tarixindən rəsmiləşdirilir. Bu da o deməkdir ki, yəni ki, əlilliyin təyini olan gündən deyil, 6 ay öncədən müddəti bitən gündən artıq əlillik təyinatı gedəcək və bu 5-6 ay itirilmiş devrin müavinatını da, təqaüdünü də əlillik olan şəxs alacaq heç bir itkisi olmadan. Bu qanuna dəyişiklik də məhz vətəndaşın rifahının yaxşılaşdırılması istiqamətində aparılan növbəti addımdır. Ümumilikdə bu son 3 ildə 900 hüquq normativ aktına dəyişiklik aparılıb. 900 və hər biri vətəndaşın rifahının, vətəndaşın vəziyyətinin yaxşılaşdırılması məqsədini daşıyır. Anar Bayramov bildirdi ki, Nazirlər Kabinetinin qərarı ilə yaradılmış komissiyada təmsil olunan digər qurumların nümayəndələri ilə birgə qazilərin əlilliyinin qiymətləndirilməsi işləri yerinə yetirilir. Əlilliyin təyinatı bizim agentlik tərəfindən elektron platforma vasitəsilə həyata keçirilir, elektron infrastruktur üzərindən həyata keçirilir. Tibb müəssisəsi tərəfindən rəsmiləşdirilmiş göndərişlər, Forma 88 adlanan göndərişlər bizim əlillik alt sistemimizə daxil olarkən bu formalar adsızlaşdırılır və həkim ekspertlərimiz, yəni ki, nə vətəndaş barədə fini məlumatı, adı, soyadı, hansı xəstəxana tərəfindən yönləndirilməsi və digər məlumatları görmədən qiymətləndirməni aparırlar. Elə son aylarda 20-dən çox təkmilləşmə prosesi aparılıb bu elektron infrastruktur üzrə. Bizim infrastrukturun inteqrasiya dairəsi kifayət qədər genişlənib, digər dövlət qurumların bazaları ilə inteqrasiya bizə və bizim həkim ekspert komissiyalarımıza, həkim ekspertlərimizə əlavə alətlər verirlər ki, dürüst, obyektiv və düzgün qərar çıxarda bilsinlər. Bu elektron təyinatdan sonra, əlilliyin təyinatından sonra pensiyaların, sosial müavinatların təyinatı da proaktiv şəkildə həyata keçirilir və vətəndaş həm öz şəxsi kabinetində, e-sosial saytında, öz şəxsi kabinetində bu məlumatlarla tanış ola bilər, həm də ki, SMS vasitəsilə məlumatlandırılır ki, hansı müddətə, hansı dərəcə əlillik təyin olunub, hansı sosial müavinat, hansı məbləğdə pensiya alacaq vətəndaş və bunun üçün nə etməlidir. Bu məsələlər də proaktiv şəkildə həyata keçirilir. Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin sədri Anar Bayramov saxta əlillik düzəltmək istəyən 2 nəfərin isə həbs olunduğunu açıqladı. Dövlət Agentliyinin sədri qeyd etdi ki, son 3 ildə sosial ödənişlər 60% artıb. Növbəti ildə sosial müavinətlərin artırılması nəzərdə tutulub.